Deməli, keçən izahımızda əlavə olaraq burada bir sual da yaranır. İsimin hansı halları H şəkilçisində daxil olmaqla 4 qrammatik şəkilçidə ikisini qəbul edə bilmir. Yenə onlar oldu nə? Cəm, mənsubiyyət, hal, bir də şəxs xəbərlik. Bu da sualımız olur ki, ismin hansı halı bu 4 şəkilçidən artıq yerləşik, yönlük, təsirlik, yerlik, çıxışlıq. Bunlar 4 qrammatik şəkilçidən ikisini qəbul edə bilmir. Belə bir sual düşsə, bax, təsirlik hal demişdi ki, digərlərin izahı vermişəm, onun üçün birbaşa təsirlik edibdə. Qeyri-müəyyən və qeyri-müəyyən olur. Cavabımız olur, qeyri-müəyyən təsirlik hal. Niyə? Qeyri-müəyyəndir deyə bunun hal şəkilçisi yoxdur. Bilim buradan qəbul etmədi. Təsirlik haldır deyə şəxs xəbərlik şəkilçisi qəbul etmiş. Deməli, təkcə cəminə mənsubiyyət qəbul edə bilir deyə. Desələr ki, isminin hansı halı o 4 qrammatikdən ikisini qəbul edə bilmir. Onda cavabımız olur nə? Qeyri-müəyyən təsirlik haldır.